Thank you.
決めるし。Bütün yer atan var. Bak hala o şişler maşallahdır. Ben bizim yere karşımız öncüdür. Ya. Çok balım şişiyor. Ben bunu çekmeyi kapıdan. Ama tüyoğu takarım. Ne dilere taktı? Ben tüyoğu takarım. Alo. Çok, çok.
konuşma yersiz sen. Çok müsait. Kapkaca uğradım diye bilmek için parayla adam tutan bir kadınsın sen. Murat Bey, sizce çocuğumuz kayıp değil mi? Kayıp değil. Komiserim, kayıp değil. Biri gəldi ata ilə bala yaxınlaşdı Peyğəmbərə. Ya Rəsuləllah, bəli, gəlmişəm övladımdan sənə şikayət eləməyə. Dedi, nə olub? Dedi, bu övlada mən necə baxmışam? Mən bu necə böyütdüm? Bu heç mənə baxmır indi, kömək eləmir mənə, yardım eləmir mənə, məni düşünmür. Hələ bütün dostları ilə, tanışları ilə, heç mənlə əlaqə saxlamır. Biraz böyütdüm deməyəsin. Peyğəmbər bir cümlə dedi, bu hadisəyə, daş görsöz ağlayır yeri var. Necə ola bilər bir övlad atasına təşəkkür eləmir? Atası yaşlaşıb, onu düşünmür, onu fikirləşmir. Daş daşlığı ilə bu mövzuya ağlasa yer var. Övlad təşəkkür eləməsə ataya. Elə şey olarmı? Bəzi oğla biz heç öz yaxınlarımıza o qədər diqqət yetirmirik. Sanki onlar elə, onları kənarda qoymalıyıq, başqalarına vaxt ayırmalıyıq. Xeyr, belə deyil ki. İnanın ki, bəzi neymətlərdən məhrumiyyət evlə bağlıdır. Mən hərdən deyilə, niyə bu çətin işlərim getmir, problemlər var. Gedin, ailədə olan münasibətlərinizə bir də, baxın, bir də təftiş edin. Görün, nə boşluq yaratmışsınız evdə. Uşaqla, övladla, xanım kişi ilə, kişi xanımla, ata ilə, ana ilə. Bunlara diqqətlə bir dənə baxın. Görün, inəmişsiniz. Onlar insanın işlərini büdrədən, bəlaların gəlməsinə səbəb olan amillərdən. Təşəkkür eləməyə bacarmır.